Bir filmimizdə Uzeynoldin Tağıyevlə Ağamstan Ağayev bir yerdə görə bilərik. Bu kadrlara baxın. Biz də bu yetim yetirə sahib durmasaq, kim duracaq? Düya. Bu millət oxuyub ağlım olandan sonra. Gəlin mənim başıma tac qoycu. Gördüyünüz film Şəmar Ələkbərovun kinodakı son işidir. Filmin Şahmar Ələkbərovun vəfatından sonra istehsal edilsə də, ssenari müəllifi məhz odur. Filmdə Ağam Musan Ağayev və Hacı Zeynaləddin Tağıyevin portretləri göstərilir. Onların zənginlikləri, xalq üçün etməyə çalışdıqları, başlarına gələnlər və 20-ci əsrin əvvəlində olanlar əsas yer tutur. Hətta filmdə Musan Ağayev barəsində məşhur simic məsələsinə o obrazın öz dilindən cavab verilir. O, xalq üçün etdiklərini sıralayıb, amma yenə də simic adlandırıldığı üçün pis olduğunu deyir. Filmin adı Yükdür, rejissoru isə Rövşən Almuradlıdır. Bəs siz bu iki şəxsiyyət barəsində nə düşünürsüz?